Həmin məşə baş əyirəm sizlərin qarşısında və istəyirəm ki, bir neçə dəqiqə, bir neçə an burada bir poeziya yaradaq, şəfaf. Öpürəm sizləri. Çox sağ olun, bizim tarif yanı sifarişimiz var ki, bir dənə muğam oxuyaq. Əl-Əməd Aylan, gözəl şairimiz, Aqsaqqalılı şeiridir. Həmən köldəm. Əl-Əməd Aylan şərhəni bir alqışlar gəlsin. Və söz verək, söz verək. Gözəl cəmanımız, gözəl Azərbaycan xərqimiz, Azərbaycan mədəniyyətimiz, Azərbaycan toylar, bayramları mübarək olsun. Bu gələn bayramlar bəyək də dedim, əziz xərqimiz bu xədədən, bəladan ayrısın. Xərqimiz günəşli xərqdir, qonaqsevər xərqdir, meyriban xərqdir. Biz döyüş üçün yaranmamışıq, biz insan üçün yaranmışıq. Söhbət verədi ki, mən qabağda çıxış edədim. Mənim nəvəm, böyük oğlumun oğlu Moskvada akademiyada oxuyur. Mən onun yanına getmişdim. Azərbaycanlar orada məni, nə bilim, elə bil ayırdılar da Azərbaycandan, qoymurdular yenə. Orada bir neçə gün qaldım, nə bilim, nələr oldu, oldu. Axşamlar günüzdən söhbət, axşamlar şeydi. Moskvada olanda hiss edirsən ki, Azərbaycanda adam qalıb, hamısı Moskvadaymış. Nəhayət, orada bir şeir yazdım, istəyirəm onu deyəm. Yenə fikirləşdim, düşdü yadıma, tələyli meşələr aslan yatan yer. Bakının şəhəri dəniz küləyi, Abşeron boynunda ceyran batan yer. Şamaxı, Talışdağ, Ağsu, Göy və Göyçay, gözəl qəsəbələr bir-birinə tay, Şəkidə Şirvanda tarixi saray, keçir xəyalımdan könül tutan yer. Hər qarış torpağı Azərbaycanın, tükənməz sərvəti milin, muğanın, bir əziz diyarı cümlə cəhanın, tarixlər adını uca tutan yer. Məşhur xan sarayı, Vaqif oğulları, müğənnilər yurdu Şuşa yaylağı, Aras sahilində hər səhər çağı, kəhini səsləsən yer, tura götən yer. Zirvəsi qurumlu Qafqaz dağları, Kəpəzin mirumun buz bulaqları, Nəbi pənahların qayalıqları, Aynalı tüfəklər Həcər atan yer. Şəhli Kəlbəcər hər axşam səhər, Ən çatmaz qayalar qarlı zirvələr, İsti soğuk taxta düz çox gözəlliklər, Bənövşə pitən yer, nərgiz pitən yer. Əl qələ tutmadın mərdin əlindən, dünyaya sığmırsan dərdin əlindən, o gözəl yerləri verdin əlindən, axtar qanqar pütən əqrab yatan yer. Əzizlərim, orada mənə sual verdilər ki, bizim bu görkəmli sürfələrimizdə nə yoxdur? Allah nə verir, Samsun buradadır, xarici nimətlər də
Respublikamızın ziyalıları da, alimleri de, əziz ərif bunları da buradadır. Burada ne yoktu? Dedim, her şey var. Burada bir Kəlbəcər ətri var. Sağ olun, sağ olun. Ben sizin karşınızda ehtiramla, layık ile baş eğip arzulu dinleyelim. Görün ne istiyorsunuz, ben ne demeyelim sizin hoşuma gelin. Məclisin idarə edici sənətkarlar, məsuliyyətli adamlar oldu. Çünki orada elə gözəl, elə ifadələr deməlidir ki, dinləyicilərin, toy iştirakçılarının ruhu, yəni şad olsun, belə deyək də, belə gəlsin. Yenə də alqışlayıram, məclisin sonu olsa da gəldim çıxdım, görüşdük. Bir də bir şey, nədə olan söhbətdir mən, dünyanın son qonağıyam. Mənim yoldaşlarım hamısı o tərəfdəndir. Mənim bu şişim belə ki, əgər mümkünsə bunu yadigar kimi götürün, çünki hava sayağınıza düşəndə qulaq asa bilərsiniz. Aşkım, mən sənətlər, sözüm sizə. Mən xeyli vaxtı sizin gözəl səsinizi, gözəl sədanızın həsrətindəyidir. Allah qismət elədi, görüşdük. Biz atanla, babalarla gəlmiş adamlar olmuşdur. Bu ağalar, zadbari xanada başın nədir? Başında olan yazıq. O xanəmdə. Yox, yox, ağa yox. Abin? Abin də yox, hayır, o rəhmətli oldu. Rəhmət yazım, o qədər rəhmət yazım. Səsiniz, onun səsiniz çox yaxın. Elə bil Allah, taala, onu yaradın. Kəlbəcərdə sizə, ona cavab. Çox sağ olun, çox sağ olun. Ona da çox hayır. O da muğam dünyasında incəsənədin ən böyük istisi oldu. Allah onu yaban yaratmışdı. Oradan uzaq olun. Yaşamaq, yaratmaq üçün zəhmət çəkmək lazımdır. Şeir demək lazımdır, oxumaq lazımdır, 15 dəmək. Aşıq hərəkəmini yaratmaq lazımdır. Mincəsənət xalqının ruhudur. Bu yaxınlarda Nəsibi rayonunda bizim Zəlimxan Yadıqul xatirə gecəsi keçirildi. Orada Respublikanın səviyyəli şəxsində alimlər hamısı oturmuşdular. Mən də dəvət olunmuşdum. Sözlər deyildi, kasetlər bu gələcək oxuyulaqsınız. Hamı dediyin dəyəndən sonra yazılar tifakını al hazır ki, sədri, anar bəllim, durdu çıxış edəm. Zanaman yadımın mahtəbi keçir belə bərabər. Şehir parıltısına, şehir dünyasına o adam həm rəhbər idi, həm də nəzarətçi kimi dedi ki, İncəsənət yaranından bugünə qədər böyük klasiklərimiz Hüseyin Hacıbəyov, Mirzə Fətəli Axundov, Nizami Füzuli və daha sənətkarlar gəlib gediblər. O cümlədən deyə-deyə gəldi, mənim haqqımda çıxış elədi ki, bu şair o böyük sənətkarların hamısının qapısını, yadiyar ki, öyle deyim, dedi kim deyim. Hamısının qapısını elə bir bağladı, bircə bunun ifaları olur. Naxçıvanda, nə biləm, harada mən baxımı danışdım. İndi çox var olur, çox sağ olun, toyumuz yenə mübarək olsun. Qəlbi açıq ol həmişə. Yetişmişik gözəl ilə, çəmənlərdən dər bərəvşə, dəstə bağlı gözəl ilə. Əlin hər iş tutan zaman, bacar qalma xoş idi adam, yaxşı ye iş, yaxşı dolan, bir vəfalı gözəl ilə, ədavətdən böhtandan qaş, ucararsan yavaş-yavaş, yaxşı özü, pakdır qardaş, çalış pisi, gözəl elə.
Təmiz bir ad, yaxşı libas, insan üçün odur əsas. Xalis qızıl götürməz pas. Düşsə oda, közə, lilə, əlqəmə danışan zaman. Doğruluqdan aşar nişan. Elə yaşa, elə dolan. Yumulmasın göz əl ilə. Yenə sağ olun, yaranmışıram sizi. Arzunuzda nə var, onu demək hazıram. Sağ ol, müşahid, sağ ol. Günləri gözəl bir gün, gözəl bir təsadüf. Sənlə görüşdük, hardasın sənlə bir liyyət yansı. Qeyd elədik bu toyda. Kərəm bəy, Humay xanımın toyunda şairimiz Kəlbəcərin dahisi olan gözəl insan, gözəl kişi iştirak elədi. Təşəkkür edirik. Damğasını. İnsanlar xain olmasın. Günün axmayla keçər, yarın öz tayım olmasın. Su lillənsə axa bilməz, quş nə qəfəsdən çıxa bilməz, namərd mərdi yıxa bilməz, yatı var xain olmasın. Dədə Şəmşir, nələr yetər? Bax, bunlar da candan betər. Elə dostlar yandan ötər əlində. Tayin olmasa, olmasa. Dədə Şəmşirdən. Sizayət aysasın oldu qar kimi, qəlbi mənim deyil, qəlbi çar kimi. Ona kəm işqindən, ona kəm işqindən, yadigar kimi. Pağırma başına çıxır bir dərdin, çıxır bir dərdin, əzi ol. Şəmşirdən eşitmək istəyir. Aşşəmşir yazır ki, şehirdə cəhd eləmək, cana şahid deyərlər. Darıxma dövlətin az vədəsində. Qəlbini gen saxla, istə xudadan var gəlsə acılar göz vədəsində. Haqdan talihində yansa bir çıraq, tərəqqətənə zülonda var ancaq. Düşməz yağaçlar vədəsi yarpaq. Hər xilqət yetişər öz vədəsində. Əzəl günlən öz halına qal dolan, xeyr söylə, şər danışma, lal dolan. Yaxşı atın, yaxşı gözəl al dolan, canının qüvvətini saz vədəsində. Şəmşir yanda sağına bu nəsiyyəti, peşələrdə qiymətli bir sənəti, vəzifə olanda eşit minnəti, məğrulanıb etmə naz vədəsində. Allah Şəmşirə rəhmət etsin. Təşəkkür edirik. Əzəm aydın olsun, ay qalqın qəlbin aydın olsun, aydın olsun. Bu gözəl gündür, bu gözəl gündür. Deyirəm ki, əzəliniz aydın olsun.